Ermənistanda son günlər Qarabağda yeni müharibə olacağı barədə ciddi təşvişlə müşahidə olunan müzakirələr gedir. Axır as xəbər verir ki, yazın gəlişi ilə Azərbaycanın bəzi güzəşlərdən imtina edəcəyi, xüsusilə Qarabağda qalan erməni ordusunun tör-töküntüləri və terrorçulara qarşı əməliyyat keçirəcəyi iddia edilir. Siyasi şərhçi hasilərmanlı Ermənistandakı bu iddiaların 3 səbəblə izah edildiyini açıqlayır. Azərbaycanın İsraildən 2 milyard dollar məbləğində silah alınması ilə bağlı müqavilə imzalaması. Azərbaycan ordusu 10 min canlı qüvvə, yüzlərlə hərbi texnika, aviasiya və pualların iştirakı ilə antiterror təlimləri keçirəcək. Prezident İlham Əliyev Ermənistanın Zəngəzur dəhlizinə mane olmaq cəhdləri hər də onları buna məcbur edəcəktidir. Bu gün isə Keçmiş və qondarma Dağlıq Qarabağın separatçı terrorçu rəhbərinin sabiq müşaviri Tiqran Abramyan Ermənliləri sakitləşdirən açıqlama yayib. O deyib ki, yaxın perspektivdə Qarabağda hərbi əməliyyatlar istisnadır. Orta perspektivdə az ehtimal var. Uzaq perspektivdə isə mümkündür. Tiqran Abramyan yaxın müddət dərbə əməliyyatların yenilənməsini Rus sülh məramlılarına görə istisna edib. O bildirib ki, Rusiya yeni hərbi toqquşmaya imkan verməyəcək. Qeyd edək ki, Qarabağda Rus sülh məramlılarının məsuliyyət zonasında erməni silahlılarının postlarda qulluq keçdiyinə dair videolar paylaşılır. Bu isə 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanata ziddir. Bəyanata görə erməni silahlı birlikləri Azərbaycan ərazisini qeyd şərtsiz tərk etməlidir. Erməni ordusunun 10 noyabr bəyanatından sonra Azərbaycan ərazisini tərk etməyən əsgərlərini Azərbaycan terrorçuları olaraq tanıyır. Buna görə də Ermənistanda Azərbaycan ordusu və DXT-nın antiterror əməliyyatı keçirə biləcəyi və bunun aprelə qədər mümkünlüyü haqqında ciddi iddialar səslənləndirilir.